Qəzza zolağında girovların mübadiləsi üzrə sövdələşmə pozula bilər. RTV-nin məlumatına görə bu barədə The Wall Street Journal yazıb. Məqalədə bildirilir ki, Həmasın lideri Yahya Sinvar bir həftədən çoxdur ki, telefon zənglərinə cavab vermir. Onun əvəzində təşkilatın nümayəndəsi bildirib ki, mübadilənin reallaşması məsələsində tələsmək olmaz. Həmasın bu mövqeyi İsrail hökumətində narazılıqla qarşılanıb. Nazirlər kabinetindəki mənbə bildirib ki, bu durğunluq təşkilatın niyyətində səmimi olmadığına və gərginliyi daha da artırmaq istədiyinə işarədir.